Yeni ili daha yatta kalan keçirme isteyenleri Cennet Bağı Quba'ya davet edirik. 31 dekabrdan 2 yanvara dek nəzərdə tutulan bayram şovumuza hər biriniz dəvətlisiz. Cennet Bağı İstirahət Mərkəzi hər kəsin imkanlarını nəzərə alaraq 170 və 470 manatlıq 2 bayram paketi hazırlayıb. Bu qiymətə 2 gecə və 3 gün oteldə qalma, 2 dəfə şam yeməyi, səhər yeməyi, otelin əlavə xidmətlərindən istifadə daxildir. Yeni ili Cənnət Bağı Qubada keçirməyə qərar verənləri Vagif Şxəliyev, Natavan Həbibi və Mir Yusifin iştirakı ilə maraqlı Yeni il konserti gözləyir. Rezervasiya üçün 012-492-5020, 070-492-5020 nömrələri ilə əlaqə saxlayın.